Rabbimizə şükürlər olsun. Bizə bəxş etdi bu gözəl günə görə Rəbbə şükürlər olsun. Biz bu formada toplaşa bilərik. İstəyirəm İsa Məsih ismi ilə sizi salamlayım. Ürəyinizdə olan ən yaxşı istəkləri sizə arzulayıram. Qoy Allah sizə Rəbbdə xeyirdua versin. Bu günləri Allahın kəlamını araşdırmağa davam edəcəyik. Kəlama müraciət edəcəyik. Bizim bugünkü mövzu belə adlanır: Öz aranızda sülhdə olun. Nə qədər vacibdir sülhdə olmaq. Kəlam deyir ki, bir-birinizlə sülhdə olun. Sülhün olması çox vacibdir. Bilirsizmi? Məsih ölülərdən diriləndə şagirdlərinə dedi: İlk söz sizə sülh olsundur. Sonra o araşdırıb dedi. Bu dünyadakı sülhü demirəm. Öz sülhümü sizə verirəm. Bu çox vacibdir. Bir-birimizin arasında sülh olsun. Bugünkü mövzu da belə adlanır. Öz aranızda sülhdə olun. Kəlamdan bir yeri açıq. 1-ci Saloniklər 5-ci fəsil 13-cü ayaya baxaq. Gəlin bu yerə baxaq. Əlbəttə ki, mən həmişə deyirəm ki, konteksti oxumaq yaxşıdır. Biz 12-ci ayadan oxuyacağıq. Çünki kontekst 12-ci ayadan başlayır. Həvari Pavl'un dedi, məğzi başa düşmək üçün gəlin 12-ci ayadan başlayaq. Həvarilər Pavl belə deyir: Ey qardaşlar, xahiş edirik ki, aranızda zəhmət çəkənlərin, Rəbbdə sizə başçılıq edən, nəsihət verənlərin qadrını bilin. Etdikləri əmələ görə onlara hədsiz məhəbbətlə hörmət göstərin. Bir-birinizlə sülh içində yaşayın. Sonra davam edərək deyir: Qardaşlar, sizə yalvarırıq, avaralara nəsihət verin. Cəsarətsizləri ruhlandırın, zəiflərə yardım edin, hamiya qarşı səbirli olun. Şükür rəbbəm. Burada Havari Pavel bütün sahələrə toxunur. Nə qədər vacibdir müjdəni təbliğ edən insanlara hörmət etmək. Bu çox vacibdir. Biz böyük diqqəti onların vəz ittiklərinə deyil, gördüyü işlərə yönəltməliyik. Ona görə də bu çox vacibdir. Yawnas qarşılıqlı hörmət bizim aramızda sülh yarada bilər. Nə vaxt biz böyük qardaşlara hörmət bəsləyirik, sonra o xeyir doa bizə və evimizə qayıdır. Hər şey qarşılıqlı münasibətdən asıldır. Ona görə də Həvari Pavl deyir: Qardaşlar, sizə yalvarırıq, avaralara nəsihat verin, cəsarətsizləri ruhlandırın, zəiflərə yardım edin. Həmayə qarşı səbirli olub. Şükür rəbbə. Burada həvari Pavl bizi sülhə çağırır. Biz həqiqətən də vəzifədən insanlara hörmət edək. Kimlər ki, kisəyə görə məsuliyyət daşıyırlar. Allah qoyub bu insanları. Bilirsizmi, mən sizə demək istəyirəm ki, bu o qədər də asan əmək deyil. Çox çətin və mürəkkəb işdir. Allah qoyub bu insanları xidmətə. Hər zaman insanın qüsurlarını ona demək asandır. Amma insanı başa düşmək çox çətindir. Ona görə də Kəlam bizi öyrədir ki, biz başa düşək, bir-birinizə qarşı ehtiyatla davranın. Kəlam bizə aydın deyir, biz hörmət etməliyik və bir-birimizə qarşı təhəmmül edərək davranmalıyıq. Allahın işi irəliləsin və artsın deyə. Sonra Həvar Pavel deyir: qardaşlar sizə yalvarırıq avaralara nəsihət verin bəli şərəfsiz insanlar var kalam deyir ki belələrinə nəsihət verin elə edin ki onlar başa düşsünlər sonra yazılıb ki zəiflərə yardım edin kimlər ki bugünkü gündə ruhani yıxılıblar onlar da ruhani zəiflik var qərarsızlıq var təyin oluna bilmirlər. Ona görə də belələrinə təsəlli vermək lazımdır. Zəifləri dəstəkləmək lazımdır. Elə zəiflər var ki, onları dəstəkləmək lazımdır. Kömək etmək lazımdır. Kəsənə məğzi bundan ibarətdir. Var zəiflər, var güclülər və şərəfsizlər. Kəsə həyatı belədir. Biz hər birinə diqqət yetirməli ki, ilahi nizam və sül bizim aramızda olsun. Biz imanlı insanlar kimi məsuliyyət daşıyırıq. Hər kəs bilməlidir ki, ondan nəticə gözlənilir. Təkçi pastor və xidmətçilərdən deyil, nəticə hər kəsdən asılıdır. Biz Məsihin bədəniyik. Əgər biz bir-birimizə hörmətlə yanaşsaq, onda nəticə gecikməyəcək. O mütləq olacaq. Biz biz birləşəcəyik, artacağıq və ruhən böyəcəyik. Şükür Rəbbə. Bu çox vacibdir. Fikir verin ki, Kəlamın bir çox yerlərində Həvari Pavl bizə nəsihət edib öyrədir. Biz hamımız müxtəlif insanlarıq. Allah isə bizi məsihdə birləşdirib, bizim hamımızı qohum edib. Ona görə də Biz hamımız Məsihdə bacı və qardaş adlanırıq. Bunu başa düşmək çox vacibdir. Şükür Rəbbən. Gəlin daha bir yerə baxaq. Harda bu haqqda yazılıb? Romanların məktubu 14-cu fəsil, 19-cu ayəni oxuyaq. Burada yazılıb: "Beləliklə, özümüzü sülh gətirən və bir-birimizi inkişaf etdirən işlərə həsr edək. Beləliklə nəyi axtaraq? Burada yazılıb ki, beləliklə özümüzü sülh gətirən və bir-birimizi inkişaf ettirən işlərə həsr edək. Biz həmişə mübahisələrdən, münaqişələrdən və küsülü olmaqdan qaçmalıyıq. Həmişə çalışmalıyıq, sülh yaradaq. Bilirsinizmi, qarşı durmaq çox asandır. Razılaşmamaq çox asandır, amma çox çətindir insanları birliyə gətirmək. Biz insanları birliyə gətirəndə bu bizdən özünə hesabatı tələb edir. Allaha həsr olunmanı tələb edir. İnsan başa düşəndə ki, ondan insanları birliyə gətirmək üçün məsuliyyət tələb olunur. Bu çox vacibdir. Ona görə də hər kəs bilməlidir ki, ondan çox şey aslıdır. Biz təkcə düşünməməliyik ki, yalnız 1, 2, 3 nəfər insanları birləşdirməlidir. Biz hamımız birlikdə olub bu işdə iştirakçı olmalıyıq. İnsanlar tərəfindən düşünülən şeylərin dalınca getməli deyilik. Allahın ardınca getməliyik. Ona görə də biz Kəlamın öyrətdiyi şeylərin ardınca getməliyik. Bilirsinizmi? Çox şeylər var ki, onlar məsihçilikdə yazılmayıb. Bir çox insanlar hansısa adətlərin ardınca gedirlər. Kəlam deyir ki, bütün bunlar məsihçilikdə yoxdur. Gəlin biz Kəlamda yazılanların ardınca gedək. Məsihin dediyinin ardınca getmək lazımdır. Onda mən əminəm ki, bizim aramızda sülh olacaq. Şükür Rəbbəm. Gəlin lazımsız şeylərə görə küsməyək. Əsas belə şeylərdən ki, sədə ayrılıq yaranır. Bizim əsas faktorumuz məhəbbət olmalıdır. Hansısısa öz iradəmiz olmalı deyil. Ona görə də əsas faktor məhəbbət olmalıdır bir-birimizə güzəştə getməyi öyrənməliyik. 20 ildən çoxdur ki, mən Məsihin ardınca gedirəm. Mən həm başqalardan nümunəsində, həm də öz nümunəmdə görürəm. Bizim necə rəftar etməyimizi Allah göstərir və deyir: "Sən başa düşürsən ki, haqlısan. Amma harda da susmaq lazımdır." Hər dəsər razılaşıb heç nə deməmək lazımdır. Allah hər şeyi özü yerinə qoyacaq. Tələssüb öz fikirlərini demək lazım deyil. Hətta bu fikirlər düz olsa belə. Həmişə başqa insanlara baxmaq lazımdır. O insanı küstürməmək üçün mübahisə və ayrılıq olmasın deyə. El etmək lazımdır ki, sülh olsun. Hər şey bizim hər birimizdən asılıdır. Əgər biz sülh pərverərisə, sülh yaratmağa səy göstərirsə, onda bunu edə bilərik. Əgər müqəddəs ruhla idarə olunuruqsa, lakin əgər biz yalnız öz nöqtəyə nəzərimizi yürütmək istəsək, öz istəyimizi etmək istəsək bu alınmayacaq bacılar və qardaşlar bu çox vacibdir biz başa düşməliyik ki bir-birimizlə sürkdə olmaq çox vacibdir həqiqətən də bu super tapşırıqdır çətin tapşırıq olsa da yerinə yetirmək mümkündür çünki məsih bizi bu haqda deyib məsih bizə kömək edir Nə vaxt biz onun sözünə həyatımızda olan çıraq kimi baxırıqsa, gəlin həqiqətən də öz aramızda bu sülhü qoruyaq. Göy Allah bunun vasitəsi ilə izzətlənsin və bizdə çoxlu insanları gətirə bilək. Şükür Rəbbəm. Daha bir yer açmaq istəyirəm. Romalılara məktubu 12-ci fəsil, 18-ci ayəni oxuyaq. Görək burada nə haqqda deyilir. Gəlin yenə də kontekstdə oxuyaq. 17-ci ayədən başlayaq. Heç kimə pislik əvəzinə pislik etməyin. Hamının gözündə yaxşı olan işlər görməyə diqqət yetirin. İmkan daxilində bacardıqca bütün adamlarla sülh içində yaşayın. Ey sevimlilər, heç qəsdən qisas almayın. Allahın qəzəbinə yer verin, çünki yazılıb ki, Rəbb belə deyir: Qisas mənimdir. Əvəzini mən verəcəyəm. Əksinə. Düşmənin acdırsa, onu yedizdir. Susuzdursa, ona su ver. Belə etməklə sanki onun başına köz tökərsən. Pislik sənə üstün gəlməsin. Pisliyə yaxşılıqla qalib gəl. Burada Həvari Pavel yazır ki, pislik sənə üstün gəlməsin. Pisliyə yaxşılıqla qalib gəl. Bizdə həmişə seçim var. Həyat üçün hansı silahdan istifadə etmək lazımdır? Yaxşılıq, yoxsa pislik? Həvari Pavel deyir ki, pislik sənə üstün gəlməsin. Pisliyə yaxşılıqla qalib gəl. Bilirsinizmi, dünyada olan pislik necə məslik deyir? Dünya pislik içərisindədir. Ona qalib gəlmək mümkün deyil. Ona yalnız yaxşılıqla qalib gəlmək olar. Ona görə də pisliyə pisliklə qalib gəlmək mümkün deyil. Onda heçinə alınmayacaq. Çünki pislik pisliyi törədir. Ona görə də həvari Pavel yazır ki, pislik sənə üstün gəlməsin. Pisliyə yaxşılıqla qalib gəl. Biz həmişə pisliyə yalnız bir üsulla qalib gələ bilərik. Yaxşılıqla. Fikir verin ki, həvari Pavel deyir ki, pisliyə pisliklə cavab vermə. Başqa sözlə desək, əgər sizə pislik ediblərsə, o şəkildə insana cavab verməyə tələsməyin. Çünki əgər biz imanlı insanlar, qısası, imanlı yaşamaq tərzinə malikiksə, Necə Kəlam deyir. Onda Kəlam bizə xəbərdar edir ki, pisliyə pisliklə cavab vermə əgər sənə pislik edə bilərsə və sən də pisliyə pisliklə cavab verirsənsə onda bu insandan sənin nə fərqin var? Heç bir fərqi yoxdur. Bizim fərqimiz nədədir? Məsih necə hərəkət edirsə, biz də elə hərəkət etməliyik. Pisliyi özümüzə alət etməməliyik. Yaxşılığı özümüzə alət etməliyik. Ona görə də çox asandır insana pislik əvəzinə pislik etmək amma çox çətindir. Pislik əvəzinə yaxşılıq etmək. Burada aydın şəkildə yazılıb. Pislik sənin üstün gəlməsin. Pisliyə yaxşılıqla qalib gəl. Bütün insanlara qarşı belə olun. Təkcə imanlılarla deyil, hər kəsə yaxşılıq edin. Biz həmişə yaxşılığı tapa bilərik. Biz küçəyə çıxanda yaxşılıq və pisliklə qarşılaşırıq. Vacib odur ki, biz hansı silahı seçirik. Pislik silahdan istifadə edə bilərsən, amma ona fayda verməyəcək. Sənə ancaq qıcıqlanma gətirəcək. Pis əhval ruhuyə gətirəcək, amma yaxşılığını da istifadə etmək olar. Bilirsizmi, mən hər gün maşın sürürəm və belə şeylərlə qarşılaşıram. Bu zonada küçələr daırdı. İnsanlar da yoldan keçirlər. Baxır sanki yol məlumdur, amma buna baxmayaraq insan qarşımdan keçir, mənə yol vermir. Mən də dayanıram. O insanı keçməyə icazə verirəm. Bilirsinizmi o nə edir? O məni salamlayır, mən də onu salamlayıram. Şükürlərə. Yoluma davam edirəm. Bir neçə vaxt keçir, kimsə mənə keçməyə yol verir. Mən onu salamlayıram. Tamamilə kənar bir şəxsdir. Təsəvvür edirsinizmi? Belə qarşılıqlı salamlaşma olur. Hər şeydə pozitivliyi tapmaq lazımdır. Ola bilər ki, hirsләнəsən Omana yol verməli idi, vermədi. Çox zaman belə də olur. Belə sürücülərə də rastlaşıram. Hansılar ki, həmişə deyinirlər, narazıdırlar ki, onlara yol verilmir. Onları sıxırlar, ötüb keçirlər. Başa düşürsünüzmü? Belə də yolda olur. Kimsə sıxışdırır, kimsə ötüb keçir. Amma bu deyimək üçün səbəb deyil, biz imanlı insanlarıq. Onları xeyr dualandırmalıyıq, yaxşılığa bürünməliyik. El etmək lazımdır ki, istənilən vəziyyət yaxşılığa çevrilsin. Əgər imkan varsa, hər kəslə sürfdə olun. Bəli, çalışmalıyıq ki, hər kəslə sülhdə olaq. Ola bilər ki, çox çətindir, hətta mümkün deyil. Düzdür, elə insanlar var ki, bizi başa düşmürlər. Hər cür çalışırsan, onunla sürfdə olasan, amma almır. Belə də olur. Amma bura da yazılıb ki, çalışın hər kəslə sülhdə olun. Bu çox vacibdir. Yazılıb ki, heç kəsdən qisas almayın. Allahın qəzəbinə yer verin. Həvari Pavlin təsvir etdiyi bu vəziyyətdə deyilir ki, özünüzə görə qisas almayın. Vəziyyət belə göstərir ki, Ola bilsin kimsə sizi incidir, pislik edib, kəlam deyir ki, buna görə qisas almayın. Sonra burada yazılıb. Heç kəsdən qisas almayın. Allahın qəzəbinə yer verin. Çünki yazılıb ki, Rəbb belə deyir. Qisas mənimdir, əvəzini mən verəcəyəm. Kəlam deyir ki, Allah əvəzini verir. Bizim müdafiə edən Allahdır. Ona görə də hər şeyi Allahın əllərinə verin. Nəyi, nə vaxt edəcəyini o özü yaxşı bilir. Bizim tapşırığımız qisas almamaq, Allahın qəzəbinə yer vermək. Beləliklə düşmənin acdırsa ona yedirsdir, susuzdursa ona su ver belə etməklə sanki onun başına köz tökərsən. Pislik sənə üstün gəlməsin. Pisliyə yaxşılıqla qalib gəl. Bu yaxşı normal sözlərdir. Düşmənin acıdırsa, onu yedizdir. Xəstədirsə, onu müayinə et. Ona görə də Kəlam bizi belə şeylərə çağırır. Hər bir vəziyyəti yaxşılığa çevirmək lazımdır. Hansı vəziyyət olursa olsun, yaxşılıq silahından istifadə et bu çox vacibdir. Çünki biz Allahın tərəfindəyik. Allah heç vaxt pislik etmir. O hər insana yaxşılıq edir. Baxın, Allah günəşini yaxşı və pis insanların üzərinə çıxardır. O əmr etmir ki, günəş yalnız yaxşıların üzərinə çıxsın. O əmr edir ki, günəş pislərin də üzərinə saçsın. Demək olar ki, bu haqsızlıqdır. Nə üçün günəş pislərə xidmət etməlidir? amma Allah əmr edir ki, günəş həm pislərin, həm də yaxşılarının üzərinə saçsın. Bizdə nə vaxtsa pislərdən idik. Gəlin özümüzə baxaq. Öz həyatımıza baxaq. Arxaya baxaq. Öz keçmişimizə baxaq. Nə vaxtsa biz də pislərdən idik. Allah bizi günahlı olarkən sevdi. Bizi öz günahlarımızda olarkən sevdi. Allah hələ o vaxt bizi sevdi. Baxın görün Allah necə hərəkət edir. Belə də hərəkət edə bilərdi. Əgər sən xeyirxaxsansa, səni xeyir dualandıracaq. Pisdənsə, günəşi sənin üzərinə çıxartmayacaq. Ona görə də Allah əmr edir ki, günəş yaxşının həm də pisin üzərinə saçsın. Yazılıb, heç kəsdən qisas almayın. Allahın qəzəbindən yeri verin. Düşmənin acdırsa, onu yedizdir. Susuzdursa, ona su ver. Pıçq vacibdir. Fikir rəbə. Bizim bütün məsihçi həyatımız bununla nəticələnir. Məsih iman haqqında danışmaq çox asandır. Onu təsdiqləmək lazımdır. İmanlılar başqa insanların hərəkətlərinə nəzarətçi deyillər amma biz insanlara öz hərəkətlərimizlə hörmət göstərməliyik. Allahın qəzəbinə yer verməməliyik. Biz Allahın qəzəbinə yer verməliyik. Bu bizim işimiz deyil. Qisas Rəbbindir. Ona məxsusdur. Biz insanamız. Allah özü bilir necə hərəkət etmək lazımdır, nə etmək lazımdır. Biz başa düşüb dərk etməliyik. Bizim tapşırığımız xeyirxah olmalıdır. Bir-birimizin arasında sülh olmalıdır. Bundadır böyük xeyir duam. Şükür Rəbbəm. Gəlin daha bir yerə açıq. İbranilərə məktub 12-ci fəsil 14-cü ayəni oxuyaq. Baxaq görək burada nə haqqda yazılıb. Həmlə birlikdə sülh içində yaşamğa və müqəddəs olmağa can atın, çünki müqəddəsliyə nail olmadan heç kim Rəbbi görməyəcək. Gəlin yenə də konteksti oxuyaq. 12-ci ayədən Buna görə yorğun əllərinizi qaldırın və zəiflənmiş dizlərinizi gücləndirin. Ayaqlarınız üçün düz yollar seçin ki, ağsaq bədən üzvləriniz yerindən çıxmasın, əksinə sağalsın. Həm ilə birlikdə sülh içində yaşamğa və müqəddəs olmağa can atın. Çünki müqəddəsliyə nail olmadan heç kim Rəbbi görməyəcək. Rəbbə şükürlər olsun. Əziz bacı-qardaşlar və dostlar, Baxın, insanlar bizə nəzarət edirlər. Bizim gündəlik həyatımıza baxırlar. Ona görə də biz çox zaman bunu görmürük, amma insanlar çox diqqətlidirlər. Bizə baxırlar. Necə biz yaşayırıq, nə danışırıq. Ona görə də əllərimiz möhkəm olmalıdır. Zəiflənmiş dizlərimiz möhkəm olmalıdır. Ayaqlarımızın üstündə düz getməliyik. Ağsamayaq. Bilirsinizmi, bir çox insanlar axsıyırlar. Bu əlbəttə ki, ruhani müqayisədir. Onlar sona qədər möhkəmlənməyiblər, ləngərləyirlər. Onların belə bir vərdişləri var. Böyüklərə baxmaq, öndə olan bacı qardaşlara baxmaq, köhnə imanlılara baxmaq. Allah deyir ki, gəlin möhkəmlənək, əllərimizi möhkəmlədək, ayaqlarımızı möhkəmlədək. Biz öz davranışımız və həyatımızla nümunə olaq. Həqiqətən də bizim Rəbbdə həyatımızı görüb ağsaqlar da yerişlərini Rəbbdə dəyişsinlər. Ona görə də kəlam deyir ki, belə hərəkət etmək üçün öz aramızda sülhü axtarmalıyıq, xeyirxahlığı axtarmalıyıq, həyatın kəşməkeşli yollarından keçməliyik. Nə baş versə belə yerə də məsəhin ardıcılları olmaq lazımdır, daimi olmaq lazımdır. Bu çox vacibdir. İnsanlar görsünlər ki, sən həqiqətən də daimi adamsan, sözünün üstündə duransan. İnsanlar sonda sənə inamçıqlar. Əgər sən sözünün üstündə durmursansan, onda Rəbb-in qarşısında gəzən ağsaq insanları tam yıxlaqlar. Kəlam deyir ki, biz diqqətli olmalıyıq. Şükür Rəbbə. Biz insanlarla sülhdə yaşamaq üçün hər şey etməliyik. Bütün insanlarla sülhdə olmaq üçün əlindən gələni etməlisən. Bu mümkündür. Sən İsa Məsihin sözlərinin ardınca getsən, mən əminəm ki, müqəddəs Ruh sənə imkan verəcək ki, sənin üçün ən pis olan insanla belə barışasan. Barışmağa imkan verəcək. Allah xeyr dua versin. Bizlərdən hər birimiz bunu başa düşüb dərk edək. Nə üçün biz bir-birimizlə sülhdə olmalıyıq? Bunun vasitəsilə Allahın səltənəti qurulur. Artır bizdə yer üzərində Allahın səfirləri kimi, Məsihin göstəricisi kimi, Allahın bizə verdiyi silahlarla silahlanmalıyıq. Şükür Rəbbim. Gəlin daha bir yerə açıq. Zəburlara 34-cü fəsil, 14-cü ayəni oxuyaq. Zəbur 34, 14-cü ayə. Baxaq görək burada nə həftə yazılıb. Qoş şəhərdən çəkilinib yaxşılığı etsin, sülhü axtarıb ardınca getsin. Baxın görün burada nə deyilir. 12-ci ayədən oxuyaq. Gəlin ey evladlar, Məni dinləyin. Rəb qorxusunu sizə öyrədim. Kim həyatdan kam almaq istəyirsə, uzun ömür sürüb xoşgün görmək istəyirsə, qoy dilini şərdən, ağzını fırıldaq öçünü işlətməkdən qorusun. Qoy şərdən çəkilib yaxşılıq etsin, sülhü axtarıb, ardınca getsin. Rəbbin gözü salihlərin üzərindədir. Qulaqları onların fəryadlarına açıqdır. Rəbbin üzü şəriş görənlərə qarşıdır. Yer üzündə onlardan nişana qoymayacaq. Pis kürəbə. Allıq pislik edənlərə qarşıdır. Yaxşılıq edənlərin isə tərəfindədir. Təsəvvür edirsinizmi? Ona görə də biz yaxşılıq edəndə Allahın tərəfində oluruq. Allah da bizim tərəfimizdə olur. Biz pisliyədən kimi, pisliyə pisliklə cavab verən kimi Allah bizim tərəfimizdə olmur. O daha bizim tərəfimizdə dayanmayacaq. Çünki biz şeytanın silahından istifadə edirik. Belə bir halda Allah bizə görə heç nə etməyəcək. Yenə zə burdan bir yerə oxuyaq. 36-cı fəsil, 27-ci ayədən. Baxın görün burada nə haqqda yazılıb puradətə halban şəkildə yazılıb Kim pisliyə yönəlirsə onu nə gözləyir Burda yazılıb Şəhərdən çəkinib yaxşılıq et ki ölkədə əbədi məskən sala biləsən Şükür Rəbbə Baxın çox sadə bir məsləhət və çox sadə bir şərtdir Şəhərdən çəkin Şəhəri görəndə ondan qaç Sonra deyilir yaxşılıq et ki əbədi məskən sala san xoşuma gəlir. Bu ayə həqiqətən də. Biz insanlar bəzən belə şeyləri başa düşmürük. Yaxşılıq bizim təbiətimizdir, varlığımızdır, xarakterimizdir. Ona görə ki, alam deyir, yaxşılıq edin. Biz yaxşılıq edəndə bu yaxşılıq həm bizi, həm də o insanı xeyr duandırmağa bacarıqlıdır. Kimə yaxşılıq edirsənsə, o insanın sənə xeyr duası gəlir. Təsəvvür edirsənmi? Burada yazılıb: "Rəbbin gözü salihlərin üzərindədir." O kəslərin üzərindədir ki, kimlər yaxşılıq edir. Onları baxımsız buraxmır. Yaxşılıq edən insanları görür. Yazılıb ki, şərdən çəkinib yaxşılıq et ki, ölkədə əbədi məskən sala biləsən. Əbədi yaşayacaqsan, şükür Rəbbə. Görürsünüz də necə də gözəl ayədir. Gəlin daha bir zəburu oxuyaq. 97-ci zəbur, 10-cu ayəni. Baxaq görək burada nə haqqda yazılıb. Ey Rəbbə sevənlər, şərə nifrət edin. O möminlərin canını qoruyar. Onları pislərin əlindən qurtarar. Şükür Rəbbə. Baxın Allah necə deyir. Ey Rəbbə sevənlər, şərə nifrət edin. O möminlərin canını qoruyar. Onları pislərin əlindən qurtarar. Nifrət bizə məxsus deyil, o yad bir şeydir. Rəbbi sevənlər nifrətdən qaçin, çünki o möminlərin canını qoruyar onları pislərin əlindən qurtarar. Bilirsizmi? Biz yaxşılıq eləndən, nəfrətdən qaça andakı alam deyir ki, Allah bizim qayğımıza qalacaq. Bizi qoruyub kömək edəcək. Şükür Rəbbəm. Ona görə də biz hər kəslə sülhdə olmalıyıq. Bu çox vacibdir. Çünki belə olanda Allah bizim tərəfimizdə olacaq. Əks halda yaxşı işlər olmayacaq. Çünki Allah bizim üzərimizə müəyyən məsuliyyətlər qoyur. Biz Allahın evladlarıyıq. Ona görə də bilmək likə məsih bizi çağırır ki, xeyirxahlıq edək. Biz hər kəslə sülhdə olaq. Şükür Rəbbə. Qoy Allah bizə xeyir dua versin. Əziz bacı və qardaşlar, sizi xeyir dualandırsın. Həqiqətən də, biz həmişə sülhü axtararaq, həmişə sülhə səy göstərək. Saloniklərə məktubda Pavel yazır ki, sülh hər bir ağıldan üstündür. Həqiqətən də, sürh hər bir ağıldan üstündür. Bilirsizmisənmi çox zaman biz bunu başa düşə bilmərək. Sürh avtomatik gəlmir. Biz elə düşünürük ki, o avtomatik gəlir. Xeyr, bu düz deyil. Sürh avtomatik gəlmir. Sürh o vaxt gəlir ki, nə vaxt sənin rəbi ilə sıx ünsiyyətin var. Sən onun sözünü yerinə yetirirsən. Necə yazılıb? Bu sürh sənin ürəyini doldurur. Sənə imkan verir ki, hüzur içində olasan. Şükür Rəbbəm. Allah öz övladlarını qoruyur, pislərin əlindən qurtarır. Şükür Rəbbəm. Qoy Allah sizə xeyr dua versin. Əziz bacı-qardaşlar və əziz dostlar, sağlamlıqla qalın. İstəyirəm sizə görə qısaca dua edim. Ölkəmizdə olan vəziyyətə görə dua edim. Qoy Allah xeyr dua versin. Dua dedik. Uca lardan uca olanıram ben. Biz sənin məhəbbətinə və mərhəmətinə görə minnətdarıq. Minnətdarıq bu imkana görə. Sənin sözünü deyib araşdıra bilərik. Biz minnətdarıq ki, sən bizə öyrədirsən, müdrüklik verirsən. Sənin sözünün ardınca getməyi öyrədirsən. Ölkəmizə, respublikamıza görə, prezidentə, rəhbərlərə görə sənə dua edirik. Hər şeyə görə sənə minnətdarıq. Ata Dağlıq Qarabağda olan vəziyyətə görə sənə dua edirik. Xaş edirik. Orada olan insanları qoru. Ata, kömək ol. Sənə izzət və alqış olsun. Bizim ölkəmizi qoru və saxla, İsamə ismi ilə. Qoy sənin adın izzətlənsin və ucalsın. Sən deyirsən ki, şəhərinizə görə dua edin. Sizin üçün xeyirli olacaq. Rəb biz öz şəhərimizi və ölkəmizi xeyr dualandırırıq. Burada yaşayan insanları xeyr dualandırırıq. Hər şeyə görə sələ minnətdarıq. Bucalardan uc olan Allahımıza, Ata oğlu müqəddəs Ruhə amin. Rəbbə şükürlər olsun. Qoy Allah xeyr dua versin.